Hörmətli qonaqlar, sizlərin hər birinizi salamlayıram. Tədbirimizdə iştirak etdiyinizə görə sizə öz minnətdarlığımı bildirirəm. Nəzərinizə çatdırmaq istəyirəm ki, Dayaq Sosial Maarifləndirmə İctimai Birliyi olaraq Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə könüllü sosial xidmətlər layihəsini həyata keçirməkdəyik. Layihə dəstəyi ilə könüllü sosial xidmət layihəsinin haqqında qısa olaraq biraz məlumat vermək istəyirəm. Layihənin əsas məqsədi könüllü sosial xidmətlər dövlət siyasətinə dəstək verməkdir. Belə ki, layihə çərçivəsində könüllü sosial xidmətlər layihəsinin icrası nəzərdə tutduğumuz 3 ay müddətindədir. Yasamal rayonunda 3 dəfə, Səbayi rayonunda isə 2 dəfə keçirilməkdəyik. Layihənin məqsədi qayğıya ehtiyacı olan insanlara sosial xidmət göstərməsindən ictimai rolun artırılmasından ibarətdir. Belə bir layihə həyata keçirməklə sosial xidmətə ehtiyacı olan insanlara dəstək göstərmək onların zəruri ehtiyaclarının ödənilməsindən könüllü prinsipi əsasında işin qurulmasını təşviq etməkdən ibarətdir. Könüllü prinsipin aşılanması ilə gənclər və qəbirdən olan insanların daimin yanında olacaq. Eyni zamanda bu layihənin həyata keçirilməsi sosial ehtiyacı olan insanlara diqqəti daha da artırılacaq. Bakı şəhərində belə bir layihənin həyata keçirilməsi hökumətin həyata keçirdiyi sosial siyasətdə ictimai rolu artırılacaq. Bunlar bu layihənin çivrlərdə, mediada, sosial şəbəkələrdə həyata keçirilən təbliğat vasitəsilə problemin aktuallığı gündəmə gətiriləcək və bu yönündə könüllü ordusu yaranacaq ki, bu da sosial problemlərin həllinə öz müsbət təsirini göstərmiş olacaq. Təşkilat belə bir layihə həyata keçirməklə problemin aktuallığını diqqəti artıracaq və layihə dövründə bu istiqamətdə könüllü gənclərin formalaşması, onların layihəni başa çatandan sonra da sosial ehtiyacı olan insanlara diqqət və qayğısı davamlı olaraq həyata keçiriləcək. Layihənin əsas məqsədi sosial xidməti davamlı çərçivəsində hökumətin gördüyü işləri təbliğ etmək və gənclər arasında sosial xidmətin mədəniyyətinin genişləndirilməsini təmin etməkdən ibarətdir. Hörmətli vətəndaşlar, istərdim ki, çəkinmədən sizin nə suallarınız varsa burada əyləşən qonaqlarınıza müraciət edib onları cavablandırılacaq. Sonra da tədbirdən sonra burada bir xatirə şəkli də çəkiləcək. Sizin burada iştirak etdiyinizə görə də sizlərə öz dərin minnətdarlığımızı bildirirəm. Burada agentliyimizə də öz təşəkkürümü bildirirəm ki, hər zaman bizə yüksək səviyyədə dəstək olur. Belə tədbirləri bizə göstərməyə də köməkli göstərir. Buran rəhbəri Bəxtər müəllimə də öz təşəkkürümü bildirirəm. Hətta onun iki heyətinin bütün tələbələrinə də öz minnətdarlığımı bildirirəm. Sizə belə deyək, qanun üzərindən çox məsələlər deyə bilərik. Sadəcə olaraq sizin, yəni, böyüklər nəzərdə tuturam, təbii ki, kolleci tələbələr nəzərdə tuturam, sizin yaş həddinizi nəzərə alaraq qanuna yox, daha çox praktika üstünü girmək nəzərdə tutub. Sizə bu, ümumiyyətlə, könüllü sosial xidmət nədir, nə üçün bu yaranır, kimlərə lazımdır, bununla bağlı, müvafiq bir qısa şəkildə sizə bir məruz etmək istəyirəm. İlk öncə belə deyək, istəyərdim ki, auditoriya belə deyək, sakit yox, müvafiq olan suallarını bizə versin və biz bununla bağlı sizə də yardımlarımızı göstərək. Yəni, bunun özü də bir yardımdır. Yəni, sual verirsiniz, əgər bu sualınıza cavab alırsınızsa, bu özü sizin üçün bir yardımdır ki, biz sizə izah edirik ki, bu nə üçün lazımdır. Ümumiyyətlə, biz bilirikmi ki, sosial yardıma kimlərə ehtiyacdır? Və bu sosial yardımla məşğul olan şəxslər kimlərdir?
Yəni sosial yardımla məşğul olan şəxslər subyekt ailəsində hüquqi şəxslər nəzərdə tutulur və fiziki şəxslər nəzərdə tutulur. Yəni sizlərdən hər biriniz könüllü olaraq sosial yardım göstərə bilərsiniz kimlərə? Təbii ki, biz bu günləri nəzərdə tuta bilərik ki, yaşlı şəxslər deyirik, ahal şəxslər. Amma biz bilmirik, ahal şəxslər necə yaşından başlayır. Elə fikirləşirik ki, hər hansısa bir yolun kənarında oturmuş şəxs artıq ahaldır. Xeyr, yəni söhbət yaşına gedir. 70 yaşı tamam olmuş şəxslər, artıq 70 üzərindən olan şəxslər ahal şəxslər hesab olunur. O şəxs tutaq ki, belə deyək, bir çörəyi almağa ayağında problem var deyə bilmir, gözləri görmür deyə bilmir. Sizin kimi gənclər, onlar minirlər, avtobusa minirlər. Çox təəssüf ki, bu günlərin bu bəla hər yerdə var, metrolara minirlər. Oturur tələbələr, yaşlı şəxs dayanır onun başının üstündə. Durmaq əvəzinə üzünü çevirir bir başqa yerə, heç ona baxmaq belə istəmir. Əlində və yaxud bir üst sumkası ilə dayanıb baxır. Yəni sizdən, mən inanıram ki, sizdən belə deyilsiniz. Amma bəzi insanlarımız, bəzi şəxslərimiz var ki, bununla məşğuldurlar. Həmin şəxslərə biz gəlib üyə veririksə, ahıl şəxslərə, bu bizim bir köməyimiz olur onlara. Yəni, ən azından çatacağı, dayanacağı qədər biz ona bir köməklik göstərmiş oluruq. Bundan başqa, həssas insanlar, həssas şəxslər var. Həmin həssas şəxslər kimdir? Yəni, təbii ki, səhhətində bir problem olan gənclərimiz var. Dünyaya gəldiyi günlə, belə deyək, xəstə doğulan uşaqlarımız var. Onların sosial yardıma, sosial xidmətə ehtiyacları var. Yəni, ya gözlənən olurlar və ya geriyə bilmirlər, serebral iplişdə olurlar. Bunlar üçün təbii ki, dövlət hər zaman qayğı göstərir. Biz bununla bağlı ölkə rəhbərliyimizə və birinci xanıma dərin təşəkkürümüzü bildirir ki, bununla bağlı müvafiq məktəblər açılıb, üstəlik internat məktəbləri açılıbdır və hər zaman onlara diqqət qayğı göz önündədir. Lakin bizim də hər birimiz çalışdığımız qədər bu şəxslərlə maraqlanıb, onların ən azından, belə deyim, elə nəzər götürüm sizə, bir bayramda gedib onları sevindirmək, onların nəyə ehtiyacları var, onunla maraqlanmaq, Azərbaycan Respublikasının vətəndaşı olaraq hər birimizin borcudur. Çünki onlar biri gözlənilir, birinin ruhi xəstəliyi var. Yəni, onları bir, belə deyim, bir kiçicik bir hədiyə ilə biz sevindirə biliriksə, nə gözəl bizə. Çünki biz hamımız bacı-qardaşıq, bir dövlətin, belə deyək, uşaqlarıyıq. Fərqi yoxdur ki, bugün hansımızsa bir posta əyləşmişik, hansımızsa bir vəzifət sahibiyik və yaxud tələbəyik, amma öhdəliklərimiz var. Evimizdə nənələrimiz, babalarımız olur. Elə birinci növbədə bu şəxslərə kömək etmək ailədə də gəlir. Yəni, ailədə böyük var, böyüklərimizə hörməti, atalarımız, analarımız şəhidlərində bir ayağa qalxmaq, bir onlara yer göstərmək, unutmaq, onların belə deyil. Demirəm ki, biz demokratik ölkədə yaşayırıq, amma eyni zamanda bizdə həmçinin şərq mədəniyyəti var, böyüyə hörmət var. Yəni, bütün bunların hamısı sizlərin, bizlərin qarşısında duran məqsəddir ki, böyüklərə hörmət göstərək. Necə ki, bugün bu kollecdə işləyən müəllimlər içəri girdikdə, sizin hər biriniz ayağa qalxaraq onlara belə deyək, hörmət əlamətiniz olaraq bildirirsiniz. Bu sizlərin valideynlərinizdən verilmiş tələb, belə deyək, sizə göstərdiyi tərbiyədir ki, siz bunları edirsiniz. Necə bugün hamınız bu auditoriyada bizə dinləyərək qulaq asırsınızsa, mən düşünürəm ki, dərs keçən müəllimlərinizə də belə qulaq asırsınız və inşallah yaxşı da nəticələr göstərərək müvafiq ali məktəblərə də qəbul olacaqsınız. Hörmətli uşaqlar, mən sizdən bir şey xahiş edirəm. Sizin hər biriniz ətrafınızda olan binalarda, mənzillərdə yaşayan şəxslərə, hansı ki ahıl şəxslərdir, hansı ki həssas tipli şəxslərdir, onlara ən azından müvafiq olaraq köməkliklərinizi göstərəsiniz. Və bu köməkliyi göstərməkdən ötürü müvafiq dövlət qurumları var. Yəni, icra hakimiyyət orqanlarında yaradılmış komissiyalar var. Və siz əgər bura müraciət edib həmin şəxslərə köməkliyini göstərdikdə, hətta sizin özünüzün müvafiq əmək haqqı, yəni o şəxslərə baxmağınızla, onlara yardım göstərməyinizlə bağlı və bunların da özlərinin qanunda müəyyən hissələri vardır. Yəni necə? Belə deyilsə. Siz ona gündəlik, hər gün bir nəfəri xidmət göstərə bilərsiniz, onun müqabilində müavinət ola bilərsiniz. Bu nəyi nəzərdə tutur? Daimi olaraq
onlar sizdən asılıdır. Heç bir hərəkətləri yoxdur. Siz onların belə deyək, bazarlığını edirsiniz, yeməyini pişirirsiniz. Onların müvafiq belə deyək, bütün o tələbatlarını ödəməkdən ötürü nə lazımdırsa edirsiniz. Bununla bağlı dövlət sizə dəstəyini əsirgəmir. Və yaxud yarım gün, yəni günün müəyyən bir saatlarında zəruri olan onlara ərzaqları alırsınız. Bunların hamısı Azərbaycan Respublikasının Sosial Xidmətlər Haqqında Qanununda birbaşa göstərilmiş maddələrdir, bəndlərdir. Sadəcə olaraq mən qanunla sizinlə danışmıram ki, sizin üçün çətin olmasın. Yəni siz biləsiniz ki, bunların hamısında dövlət sizə dəstəkdir və bununla bağlı müvafiq icra hakimiyyət orqanının şöbələri vardır. Necə ki, könüllü dost, sonra dost mərkəzləri yaradılır və bununla da bərabər eyni zamanda dayaq da könüllü xidmət, sosial xidmətçilik göstərməsi ilə bağlı kimsə müraciət etsə, sizi həmin şəxslərə, həmin ailələrə yönəldərək onların müvafiq qurumlarda sizlərin adlarınızı qeydə alaraq, yəni köməklərinizi göstərməsini təmin edəcəkdir. Yəni gələcək ki, sizin heç o, belə deyim, hər nəsildə yaşlı şəxs də var, hər nəsildə nə bilim, bir tanıdığınız, bildiyiniz kimlərsə var ki, bunların həqiqətən sosial yardıma ehtiyacı var. Yəni, götürək statistikanı, nikahın məlumi ilə bağlı işlər deyək, qanunu bir məsələ deyək, aliment ilə bağlı olan işlər deyək. Ata öz övladına alimenti ödəmir, işləmir, ödəyə bilmir, ana isə kirayələrdə qalır, uşağını saxlamağa heç bir gücü yoxdur. Bu adam artıq dövlət ona müəyyənləşdirir ki, sosial yardım ala bilər və bu sosial yardımın alınması ilə bağlı müvafiq qaydada hüquqi yardım göstərə bilərsiniz siz onlara. Yəni, ərzə necə yazılmalıdır, dövlət sosial müdafiə fonduna necə müraciət olunmalıdır, bütün bunların hamısı da sizin göstərdiyiniz könüllü olaraq sosial xidmətdir. Yəni, siz fikirləşməyin ki, elə gedib hansısa bir insana baxdım, yox, sizin özünüzün verdiyiniz o izahatlar, o prinsiplərin hamısı könüllü prinsip. Yəni, bunların da hamısı o deməkdir ki, siz könüllü sosial xidmətlə məşğul olursunuz. Yəni, belə deyim, bu sahədə çox danışmaq olar, amma qonaqlarımızın çox olduğunu nəzərə alaraq, ilk öncə də mənə söz verdiyiniz üçün icran xanım sizə təşəkkür edirəm. Və mən hesab edirəm ki, hüquqşünasa bəzən suallar çox olur. Mən sizə hər bir sualınıza cavab verməyə hazıram. Yəni, əgər bununla bağlı dinləmək istədiyiniz hər hansısa bir məsələ varsa, buyurub müraciət edə bilərsiniz. Yoxdursa, digər əməkdaşlarımızla, belə deyək, yoldaşlara söz verək. Yer özlərinə bir gələcəkdə özləri üçün iş qurmağında çalışırdıq, əlimizdən gələn eləyirik. İndən sonra da olacaq. Qarşıda COP29 tədbiridir. Dünyanın ən böyük tədbirlərindən biridir. Orada da bizim gənclərə böyük ehtiyacımız var. Könüllü müraciət edirlər ki, bizlərə dəstək olsunlar, kömək olsunlar. Mən sizə bir dənə bir şey deyim, üzr istəyirəm, sizdən bir valideyn kimi. Çalışın, mən də üzr istəyirəm, iki uşaq atasıyam. Mən sizə bir dənə məqsəm olsun, çalışın sosial şəbəkələrdə bu, yəni sizin vaxtınızı alan şəbəkə, necə deyim, mən üzr istəyirəm, mənim övladım 9-da oxuyur, gənc istedadlar liseyində. Ancaq onda hələ telefon yoxdur. Ona telefon almamışam. Və amma onun olimpiyadalarda, riyaziyyatda topladığı, qazandığı nəticələrlə
Mən bir valideyn kimi sevinirəm ki, bax, belə bir yəni gələcək Azərbaycanda belə bir cavanlar böyüyür, yetişir. Sizdən artıq dərəcədə xahişim olur ki, çalışın. Çünki sosial şəbəkələrin yaxşı cəhətləri də var, pis cəhətləri də var. Yəni, imkan səviyyəsində telefondan, sosial şəbəkələrdən uzaq olun. Və o sizi həqiqətən vaxtınızı səmərəli istifadə edir. Bacardığınız qədər dil öyrənin. Nə qədər dil öyrənsəniz, o qədər insana bəzəyirsiniz. Siz bununla kifayətlənməyin. Texnikumda oxursunuz. Əlavə, mən arzu edirəm ki, hər biriniz növbəti illərdə universitetlərə, xaricdə olan universitetlərə qəbul olasınız. Biz də sizlə fəxr edirəm. Başqa sözü sorunu olsun. Sualınız var, cavablandıra bilərəm. Kim sual varsa? Danışında bir salamız yoxdur. İndi isə söhbətimə salam, hörmətli tələbələr, salam, hörmətli qonaqlar. Belə tədbirlər, maarifləndirici tədbirlər təhsil müəssisəsində keçirilməsi xoşa gələn haldır. Və bizim kollecdə də belə tədbir keçirildiyinə görə biz qonaqlarımıza öz təşəkkürümüzü bildiririk rəhbərliyi adından. İnşallah yəqin ki, tədris ili başlayandan belə tədbirlərin sayı çox olacaq. Diqqətinizə görə sağ olun. Xatirə şəkli olaraq çəkilişi istərdim. Vay, yolcan tələbələr, zəhmət olmasa gəlin burada düzülək. Bir dənə şəkil çəyə, sonra gedib kifətə. Bəli, hamı, kim yerləşirsə gəlsin. Daha diqqət, baxın şəkil çəkənə.